Azərbaycanla Ermənistan arasında hərbi əsirlərin növbəti mübadiləsi baş verib. Yeniyavaz.com xəbər verir ki, bu barədə Sputnik Armenia məlumat yayıb. Bildirilib ki, Azərbaycana Cəmil Babayev, qarşı tərəfə isə iki erməni qaytarılıb. Proses Qarabağdakı sülh məramlıların komandiri Rüstəm Muradovun vasitəçiliyi ilə baş tutub. Xatırladaq ki, Müdafiə Nazirliyi Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Əsgər Babayev Cəmil Natiqoğlunun Gəncə Hospitalının psixiatriya bölməsini öz başına tərk etdiyini və haqqında cinayət işi başlanıldığını bildirmişdi. Azərbaycanda koronavirus infeksiyasına 2447 yeni yoluxma faktı qeydə alınıb, 3428 nəfər müalicə olunaraq sağalıb. Avropa Birliyi Komma Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə analiz nümunələri müsbət çıxan 41 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 447723 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 389977 nəfər müalicə olunaraq sağalıb, 5920 nəfər vəfat edib, aktiv xəstə sayı 51828 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 15530 bugünə qədər isə ümumilikdə 4578600 test aparılıb.